Bu gün növbəti dəfə Azərbaycan Konstitusiyası, Azərbaycanda ədalət mühakiməsi hamısı tapdalandı, ayaq altına alındı. Heç bir cinayət törətməmiş Xalq Cəbhəsi funksioneri Elxan Əliyev 5 il müddətinə azadlıqdan məhrum edildi. Heç bir cinayət törətməyib adam. Ona qarşı məqsədli şəkildə dələduzluq ittihamı quraşdırılıb. Siz təsəvvür eləyin ki, adam maklerliklə 3 körpə övladını böyüdür və ondan torpaq almaq istəyiblər. O da aparıb torpaq satan adamlarla əlaqələndirib. Və buna görə onun maklerlikdən qazandığı 3900 manat pulu dələduzluq kimi qiymətləndirmək həyasızlığın və dələduzluğun ən böyüdür. Ona görə də bu günləri bu sifariş yerinə yetirildi. Elxan Əliyev azadlıqdan məhrum edildi və növbəti dəfə Azərbaycan hakimiyyəti bizim hamımıza, bütün Azərbaycan xalqına dedi ki, bu ölkədə heç bir hüquq yoxdur, heç bir ədalət yoxdur. Baxın, cəmi bir neçə gün bundan qabaq o Formula 1-in təşkilatı işləri ilə məşğul olan balaca, lap balaca korrupsiyonerlərdən biri 397 min manatı mənimsədiyinə görə polis nəzarətinə verildi. Görün, ən balacaların deyirəm. Daha öncə, 1-2 həftə bundan öncə 4 nəfərə yarım milyard manatı mənimsəmiş Naxçıvandakı vəzifəli şəxslər azad edildilər. Ondan əvvəl biz rabitə işində, MTN işində, bütün korrupsiya işlərində görmüşük ki, İlham Əliyevin komandasında olmuş korrupsiyonerlərə necə xoş münasibət var. Onlar ya zərəri ödəyirlər, ya öz sərvətlərinin bir hissəsini kiməsə rüşvət verirlər və qısa müddətdən sonra azadlığa çıxırlar. Amma burada heç bir korrupsiya yoxdur, heç bir dələduzluq yoxdur. Adam halalca maklerliklə, alqı-satqıdakı vasitəçiliklə qazandığı pulu da geri qaytarıb. O pulu ondan almaq istəmirdilər. Hansı oyundan çıxdılar, hansı tamaşalar düzəltdilər ki, o pulu Elxan Əliyev ödəyə bilməsin. Nəhayət ödəndi o pul. Ortada zərər də yoxdur. Amma buna baxmayaraq sifariş var. Elxan Əliyev həbs olundu. Azərbaycan cəmiyyətini susturmaq istəyirlər. Azərbaycan cəmiyyətinə göz dağı vermək istəyirlər. Azərbaycanı türkmənistanlaşdırmaq istəyirlər. Baxın, ətrafımızda hansı hadisələr baş verir. Cənubi Qafqazdakı qonşularımız Avropa Birliyinə gedir. Türkiyədə demokratik seçki keçirilir. Azərbaycan isə türkmənistanlaşdırılır. Azərbaycan xalqının bundan xəbəri olmalıdır. Təkcə Elxan Əliyevin, həbs olunan jurnalistlərin, ictimai-siyasi xadimlərin işi deyil bu məhrumiyyəti yaşamaq. Bütün Azərbaycan xalqı fərqində olmalıdır ki, Azərbaycanda hər cür azad fikir məhv edilir. Hər bir azad söz məhv edilir. Azərbaycan xalqına divan tutulur və Azərbaycan cəmiyyəti bu divan tutulan adamlara sahib çıxmalıdır. Tamaşaçı kimi durub baxmamalıdır. Ona görə də hesab edirəm ki, Azərbaycan cəmiyyətinin cavabı bir mənalı olmalıdır. Elxan Əliyev kimi şərlənərək həbs olunan insanlara dəstək gedərək artmalıdır. Sıralarımız azalmalı yox, artmalıdır. Çünki biz bu ölkəni tərk edib heç arası gedəsi deyilik. Bu ölkəni xilas eləmək, bu ölkəni sevən vətənpərvər insanların işidir. Nəyin bahasına olursa olsun, biz ölkəmizi bu cəngəllik qaydalarından xilas etməliyik, edəcəyik inşallah. Sağ olun.